Azərgold kapalı səhmdar cəmiyyəti və Regional İnkişaf İctimai Birliyinin təşkilatçılığı ilə 5 iyun Ümumdünya ətraf mühitinin mühafizəsi gününə həsr olunmuş təbiətə sayğı, gələcəyə qayğı devizi altında ekoloji aksiya keçirilib. Daşkəsən şəhərində təşkil edilən aksiyada cəmiətin əməkdaşları, Regional İnkişaf İctimai Birliyinin könüllüləri və məktəblilər iştirak ediblər. Aksiya çərçivəsində Daşkəsən şəhərinin parklarındakı ağaclara quş yuvaları və yem qabları asılıb, yemliklərə dən tökülüb Bununla yanaşı, Daşkəsən dəmir filizi sahəsi eləcə də şəhərin yaşıllıq sahələrində şam ağacları əkilib. Yeni əkilən ağaclar suvarılaraq onlara aqrotexniki qaydada qulluq göstərilib. Qeyd edək ki, quş yuvaları peşə təhsili müəssəələri ilə əməkdaşlıq layihəsi çərçivəsində Azergold qapalı səhmdar cəmiyyətinin sifarişi əsasında sənaye və texnologiyalar üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzinin şagirdləri tərəfindən hazırlanıb. Aksiyanın əsas məqsədi ətraf mühitin qorunması, zərərverici həşəratlarla mübarizədə mühüm rol oynayan quş növlərinin sayının artırılması, həm də məktəblərə ətraf mühitə sevgi və qayğı hisslərinin aşılanmasına dəstək xarakteri daşıyır. Cəmiyyət tərəfindən ekoloji tarazlığın təmin edilməsinə töhfə vermək məqsədi ilə bu cür aksiyalar mütəmadi olaraq keçirilir.